Salam əziz izləyicilər, xoş gördük sizi. İslami Dəyərlər verilişi növbət dəfə efirdədir. Bugünkü mövzumuz nübüvvət haqqında olacaq. İslamın əqidə əsaslarından olan nübüvvət haqqında əqli və nəqli dəlillərə toxunacağıq. Qonağımız çox dəyərli ilahiyyatçı xanım Yeganə İbrahimovvadır. Yeganə xanım, ilk sual olaraq ümumiyyətlə İslamda əqidə əsasları haqqında istərdim məlumat verəsiniz nədir? Və bu əqidə əsaslarından biri olan nübüvvət haqqında məlumat verərsiniz. İslamın əsasları öz üç yerə bölünür. Firoiddin, Üsuluddin və bir də əxlaq. Bunlardan biri olan üç əsasdan biri Firoiddin, yəni İslamın prinsipləri, yəni İslamın əsaslarıdır ki, bu 5 yerə bölünür İslama görə. Və 5 yerə bölünür ki, bunlardan birincisi təvhiddir, ikincisi ədalətdir, nübüvvətdir, imamət və bir də məaddır. Bilirik ki, yer üzündə olan insanların arasında çoxlu məzhəblər və dinlər mövcuddur. Bütün məzhəblər və dinlərin demək olar ki, hamısı birinci və beşinci məsələdə, yəni bu prinsiplər ki var, İslamın prinsipləri, İslamın əsasları, bunda o qədər də ziddiyyət təşkil etmirlər. Yəni, istər yəhudilər, istər xristianlar, müsəlmanlar, onların məzhəbləri, dinlərdə mövcud olan məzhəblər və hətta buddistlər belə ki, onlar bütlərə istahiş edirlər, onların da arasında yəni Allahı qəbul etmək nəzəriyyəsi vardır və bir də məadı, öləndən sonra dirilmək. Əlbəttə, bütün dinlərdə və məzhəblərdə bu müxtəlif şəkildə öz əksini tapıb, amma İslam əsaslarında, yəni İslamın Şiə məzhəbində tamam fərqli bir nəzəriyyədədir. Amma İslamın üçüncü əsası olan nübüvvət, yəni təvhiddən sonra ədalət ki, Allahın ədaləti gəlir və sonra isə nübüvvət məqamıdır. Nübüvvət məqamı, nübüvvət özü nəbəvə sözündəndir, nəbi ərəb dilində yəni xəbər gətirən mənasındadır və daha geniş anlamda, Rəsul sözündən daha geniş anlamda işlənir. Üçün bildiyimiz hədislərə əsasən, rəvayətlərə əsasən 124 min peyğəmbərimiz var və bu 124 min peyğəmbərin hamısı nəbi olub. Bu baxımdan nübüvvət sözü daha geniş anlamdadır. Amma Rəsul sözü isə 313 Rəsula aid olduğuna görə ondan biraz yəni dar mənadadır. Və nübüvvət elə bir məqamdır ki, bu nəbilər elə bir şəxsiyyətlər olublar ki, onlarda ikili xüsusiyyət olub. Bir xüsusiyyət səmavi xüsusiyyətdir ki, mələkuti ruh deyirlər ona və bir də bəşərə aid olan xüsusiyyətdir. Əgər bu iki xüsusiyyət olmasaydı, nəbilər öz vəzifələrini yerinə yetirə bilməzdilər və ilahi vəhyi insanlara çatdırmaqda aciz olardılar. Və bu səmavi məsələ, mələkuti və səmavi ruh vasitəsilə onlar Allah Taala'dan vəhyi alıb müxtəlif yollarla, yəni vəhyin də ilhamı var, ilham olunur, yuxuda görə bilərlər və Cəbrail əleyhissalam vasitəsilə Allah Taala təcəlli edərdi, məsələn dağa, ağaca və yaxud da birbaşa vəhy vasitəsilə olur ki, bu da bizim əlbəttə Peyğəmbərimizdə, İslam Peyğəmbərdə mövcud olub. Çünki Quran ayəsinə əsasən Peyğəmbər salavatullah buyurur ki, qul İndi bəşərim mislukum, mən də sizin kimi bir bəşərəm, insanam, yuha iləyyə. Sadəcə olaraq mənim sizdən fərqim odur ki, mənə vəhy olunur və nübüvvət məqamına malik olan insanlar, yəni bu məqama seçilən insanlar da ikili xüsusiyyət vasitəsilə insanlara çatdırma qabiliyyəti olub və buna görə də nübüvvət əali məqamlardan, yəni Allahın təvhid sifətindən və ədalət sifətindən sonra bizim Üsuluddinimizin üçüncü əsas prinsipidir, yəni üçüncü əslidir, usuludur. Usul yəni əslidir. Bu İmam Hüseyin əleyhissalamla da bu barədə yəni hədis var ki, nübüvvət elə bir nəbilər elə bir şəxslərdirlər ki, yəni onlar heç bir vasitə olmadan Allahla insanlar arasında bir vasitədir, yəni heç bir vasitə olmadan və onlar vəhyi alıb insanlara çatdırırlar. Yəni bu xüsusiyyətlərə görə onlara nübüvvət deyilib, nəbi deyilib. Çox gözəl toxundunuz. Peyğəmbərlərin bir mələkuti tərəfi var idi, bir də insani bəşəri tərəfi ki, Quranda da Allah Taala bir neçə yerdə ona toxunur ki, bəzi insanlar Peyğəmbərimiz Peyğəmbərliyə seçildiyini elan ediləndə deyirlər ki, sən də bizi kimi bir bəşərsən, sən niyə fərqlisən ki,
bizə peyğəmbər gəlsin, mələk gəlməli idi. Allah Taala dedi, əgər siz mələk olsaydınız, biz sizə mələkdən peyğəmbər göndərərdik. Hətta mələklər göndərsin, yenə insanlar inkar edəcəkdir. Çünki Quran bunu dəfələrlə buyurur ki, insan nankördür və verilən nemətin qədrini bilmir. Amma peyğəmbəri orada sübut edir ki, yuha iləyyə, yəni mənə vəhy olunur, mən sizin kimi bəşər deyiləm. Düzdür, sizin kimi həm bəşərəm, ikili xasiyyətim var. Həm bəşərəm, amma bir tərəfimdə var ki, yuha iləyyə mənə vəhy olunur. Əlbəttə, bəzi təfsirçilər yuha iləyyəni nə ilham, nə yuxu, nə Cəbrail əleyhissalamın vasitəsi, tamamilə başqa bir vasitə. Çünki Cəbrail əleyhissalam peyğəmbərin yanına gələndə insan cildində gələrdi. Hətta var hədislərdə ki, ən gözəl sifətdə, deyiləminin sifətində gələrdi ki, peyğəmbərin səhabələri arasında ən gözəl sifətə malik olan bir şəxs olub, onun sifətində peyğəmbərin yanına gələrdi və burada peyğəmbərdə ürək keçmə, minikdən yıxılma, belə bir hallar olmazdı. Çünki insan şəklində gələrdi. Amma o ki, Quran buyurur, yuha iləyyə, bu o deməkdir ki, peyğəmbərə birbaşa Allahla öz arasında olan bir vəhy idi ki, bu vəhy zamanı peyğəmbər salavatullah minikdə olsa miniyindən düşərdi. Evində olsaydı, yataqda olsaydı qızdırma titrətmə tutardı peyğəmbər salavatullahı. Yəni bu yuha başqa peyğəmbərlərdən də fərqləndirən bir xüsusiyyətdir peyğəmbər salavatullahı. Yeganə xanım, bir də istəyərdim, nübüvvətə etiqad niyə vacibdir? O mövzuya toxunaq. Bir də biraz haşiyə çıxaq ki, bugünkü dövrdə də ən geniş yayılmış bir cərəyan deyək ki, deizm cərəyanı geniş yayılır və onlar yalnız Allahın varlığına inanırlar, dinləri inkar edirlər, peyğəmbərləri inkar edirlər, kitabları inkar edirlər. Və buna da istəyərdim toxunaq ki, niyə o geniş yayılır və niyə məhz təkcə Allaha inanmaqla kifayətlənmək olmaz, peyğəmbərlərə, nübüvvətə də inanmaq vacibdir. Bəli, peyğəmbəri qəbul etmək, ümumiyyətlə nübüvvəti, peyğəmbərliyi, 124 min peyğəmbəri qəbul etmək, bunların arasında 313 mürsəl peyğəmbər var, üləzim peyğəmbərlər var. Adəmdən xatəmə bunları qəbul etmək nübüvvət məqamının belə deyim, vacibliyidir. Çünki insan əgər peyğəmbərliyi qəbul etmirsə, heç bir məsuliyyət hiss eləməz. Çünki Allah var, hər şeyi yaradıb. Deistlərdən əlavə bəziləri fikirləşirlər ki, əgər nübüvvətin, yəni nəbilərin gətirdiyi vəhyi insanın ağlına uyğundursa, onda peyğəmbərə heç ehtiyac yoxdur. Yəni ağlımız onu dərk edəcək o vəhyi. Yox, əgər bizim ağlımız onu dərk etməyə qadir deyilsə, onda biz onu rədd eləməliyik. Çünki ağlın qəbul etmədiyi heç bir şey məqbul sayılmır. Yəni qəbul olunmuş sayılmır. Necə ki, Əleyhisselam deyir, insan bilmədikləri ilə düşməndir. Bu prinsip əsasında rədd edirlər nübüvvəti. Amma deistlərin fikrinə gəldiksə, onların iradları budur ki, yəni Allah Taala var, amma dinlər yoxdur. Yəni peyğəmbərliyi inkar edirlər, imaməti inkar edirlər, məadı inkar edirlər, ədaləti inkar edirlər. Təkcə Allah var. Bu ona bənzəyir ki, valideynləri qəbul edirəm, valideynlər var, amma övladlar yoxdur. Bir növ buna bənzəyir. Və belə deyək ki, absurd bir nəzəriyyədir. Əlbəttə, nəzərə alsaq ki, dünyanın çox böyük şəxsiyyətləri bu nəzəriyyəni qəbul ediblər. Sadəcə olaraq məsuliyyətdən qaçmaq hissi var bu insanlarda. Çünki insan nübüvvəti qəbul eləsə, məsuliyyət gəlir boynuna. Nübüvvət nə üçündür? Zərurliyi var nübüvvətin ki, insan özü, düzdür, insanın ağlı yaxşını pisi ayıra bilir. Bunu balaca uşaq da bilir. Amma ən pislər və ən yaxşılar hansıdır? Peyğəmbərə ehtiyac var. Mütləq biz onu qəbul eləməliyik ki, bizdən güclü, Allahla əlaqəsi olan bir varlıq var ki, bu Peyğəmbərdir və bu bizə gəlib ən pisi və ən yaxşını başa salmalıdır. İstər şəriət hökmlərində, istər əxlaqi hökmlərdə, istər əqaid məsələlərində. Məsələn, məad məsələsi barədə mənə kim məlumat verməlidir? Mələklər, cinlər, şeytanlar barədə mənə ilahi, yəni fövqəladə, məsələn, xarquladə qüvvələr var ki, yerlər var ki, məsələn, Peyğəmbər buyurur, 18 min aləm var. Mələklər haqqında, cinlər haqqında. Bəs bunu din olmasa, peyğəmbərlik olmasa, bunu bizə kim xəbər verər? İnsanların elminin artmasına bir, belə deyim, vasitədir Peyğəmbər salavatullah. Yəni, həm bizim Peyğəmbərimiz, həm də Adəm Peyğəmbərdən tutmuş, daha 124 bin Peyğəmbərin hamısı bir şey xidmət edirlər ki, insanları Allaha yaxınlaşdırsınlar və insanlar Allah necə tanıyardı, əgər Peyğəmbərlər olmasaydı. Deizlərin nəzəriyyəsi, iradları budur ki, əgər
Allah bizi yaradıb, vəssalam. Din yoxdur. Və irad nədir? İradları budur ki, əgər bizi yaradıbsa, bizim taleyimizi bilirdisə, bizim plan əsasında hər bir şeyi, bütün məxluqatı plan əsasında yaradıbsa, bəs nə üçün bizim gördüyümüz bəzi günahlara və pis işlərə görə biz mühakimə olunmalıyıq? Yəni, yersiz bir iraddır. Əgər belədirsə, Allahın sonsuz elmi var. Əgər Allahın sonsuz elmi olmasaydı, onda o kamil və mütləq bir varlıq olmazdı, vacibül vücud olmazdı. Əgər insanlar mümkünün vücud olduqları halda, yəni yaradılış olduqları halda biz öz məhdud elmimizlə nələrinsə nəticəsini görə bilirsə əvvəldən, Allah Teala niyə öz geniş elmidir? Əgər Allah varsa biz onun elmin qəbul etməliyik. Allahu ələm, yəni Allah hər bir şeydən elmlidir, yaratdıqlarından elmlidir. Çünki o elmli olmaq onu müdaxilə etmək anlamına gəlmir ki. Bəli. Bu insanın nə edəcəyini bilir, ancaq ona müdaxilə etmir, ona azad buraxır, muxtariyyət verib. Bəli, azad buraxıb, muxtariyyət verib. Deistlərin fikri budur ki, insan mütləq azad olmalıdır. Mütləq azad, əgər biz indiki halımızda məhdud azadlığımızla, niyə məhdud azadlığımızla? Çünki həm dinlər bizə məhdudiyyət qoyur, çərçivə qoyur, həm də dövlət, dünya qanunları, belə deyək, dünya qanunları bizə məhdudiyyət qoyur. İnsan bu məhdudiyyətlərlə, istər dünya qanunları ilə, istər ilahi qanunların çərçivəsi ilə yaşaya-yaşaya bu qədər qan töküb fəsad törədirsə, mütləq azadlıq olsa insan necə olar? Əlbəttə, insan faili muxtardır. Allah Teala insanları faili muxtar yaradıb və səbəbləri seçməkdə bizə fail muxtarlıq verib. Yəni, biz səbəbləri seçməkdə muxtarıq, azadıq, nəticələrdə yox. Dünya səbəb və nəticələrlə idarə olunur ki, insanlar öz məsuliyyətlərini dərk eləsinlər. Əgər bugün din yoxdursa, məsuliyyət yoxdur. İnsanın üstündə heç bir məsuliyyət olmayacaq və insan hər şeydən boyun qaçıracaq və nəticədə elə bir xaos yaranacaq ki, bu xaosu heç bir şeylə aradan aparmaq olmaz, heç bir şeylə aradan aparmaq olmaz və hətta, baxın, əgər din olmasaydı, bu deistlər yəni, çoxdan fəaliyyət göstərən bir, belə deyim, qurumlardır, nəzəriyyələrdir, belə cərəyandır. Əgər din olmasaydı, bunlar ən azından fikirləşməlidirlər ki, din olmasaydı, dünya qanunları nəyə gərəkdir? Və əgər din olmasaydı, dini qanunlar olmasaydı, insanlar hansı fəsadda olardı? Əksəriyyət insanların çoxsu ki, dindədir, istər xristiyan olsun, istər yəhudi olsun, Budistlərin özlərinin də olarları və olmazları var, halalları və haramları var. Bu deyil ki, onlar elə tanrılara tapınırlar deyə halal haramları yoxdur. Yox, əgər insan dini qəbul etmirsə, bu deməkdir ki, məsuliyyəti boyundan atır. Çünki dinin bizə qoyduğu halallar və haramlar peyğəmbərlər tərəfindən bizə gətirilir. Din peyğəmbərlər tərəfindən bizə çatdırılır. Və əgər bu din olmasa, Allah bizə müdaxilə etmir. Əlbəttə, deistlərin bəziləri deyirlər ki, Allah Teala bəzi hadisələrə müdaxilə edir, bəzilərinə eləmir. Biz onlar ki, hadisələri belə deyim, izləyirlər, görürlər, Allahın müdaxiləsini gördükdə geri çəkilirlər və bəziləri bu fikirdə qalırlar ki, bəzi hadisələrə müdaxilə eləyir. Bəs əgər bəziləri eləmirsə, deməli, Allah Teala seçir ki, buna eləyim, buna eləməyim. Bu, yəni Allahın hikmətinə ziddir. Ümumiyyətlə, Allahın hikmətinə zidd olardı ki, Allah məxluqatı yaradaydı, amma din göndərməyəydi. Əgər bir dünyada insanlar yaşayırsa, dünyanın qanunları varsa, insan öz məhdud ağlı ilə fikirləşir ki, mən bu dünyada yaşayıramsa bir qanun çərçivəsi olmalıdır. Kiçik bir ailənin özünün qanun çərçivəsi var ki, bu çərçivədən çıxmaq olmaz. Evdə qanunlar qoyulur, bu vaxt yemək yiyiləcək, bu vaxt evə gəlinəcək, qızdırsa onun qanunları budur, oğlansa onun qanunları budur, həyat yoldaşının öz qanunları var, hüquqları var. Bütün bu hüquqları, hətta dövlət bizə, yəni dünya bizə bu, heç mən ilahi qanunlardan danışmıram, dünyəvi qanunlardan danışıram. Əgər bunu tətbiq eləməyi bacarırıqsa, deməli, ilahi qanunlar mütləq olmalıydı. Onda əgər olmasaydı, Allahın hikməti aradan getmiş olardı. Allah bihudə yaratmış, puç yaratmış olardı insanlığı. Yəni, axirət yoxdursa, insanın yaşamağı niyə lazımdır? Sadəcə olaraq deistlərin bu fikri məsuliyyətdən qaçmaq üçündür ki, məsuliyyətdən uzaqlaşsınlar və dini ayinləri, dini qanunları boş versinlər. Bu səbəbdəndir. Yənə xanım, sizin sözünüzə qüvvət dediklərinizi bir yekunlaşdırmaq istəyərdim ki, dinlər bizə, nübüvvət bizə insanın daima axtarışda olduğu 3 sualın cavabını verir. Biz hardan gəlmişik, biz hardayıq indi və biz hara gedirik ki, bu insanın bu suallara cavab tapması üçün onu kimya, fizika, ədəbiyyat,
və ya hansısa başqa bir elmləri öyrənməklə bu əsas suallara ki, yaşam varlığının səbəbini axtarır. Bu suallara heç bir yolla cavab tapmaq olmur ki, bunu yalnız və yalnız din cavab verir. Ona görə də sizin sözünüzə qüvvət, nübüvvətin vacibliyi, etiqada vacibliyi çox önəmlidir. Növbəti sual olaraq toxunmaq istəyərdim ki, nübüvvətə etiqad əqli dəlillər olaraq nəyi gətirə bilərsiniz? Bir insan hələ nübüvvətin varlığını tam dərk edə bilmirsə, biz onu hələ nəqli dəlillərdən danışa bilmərik. Birinci əqli dəlilləri nə deyə bilərik, nə sübut gətirə bilərik? Alimlər müəyyənləşdiriblər ki, insanı hətta bütün bəşəriyyətdən, cəmiyyətdən təciz eləsələr belə, hər bir insanın belə deyək, batinində bir səs var, məndən üstün bir varlıq var. Mütləq, hər bir insanda var bu. Yəni, qeyd etdiyim ki, buddistlərdə də var. Əgər olmasaydı, tanrılara tapınmazdılar, belə deyək. Və ona görə də insanlarda o Allahla mənim aramda vasitə kimdir bəs? Bu, belə bir fikir yaranır insanlarda. Yəni, bununla sübut eləmək olar insanlara ki, bizim ağlımız özü bütün pisləri və bütün yaxşıları ayıra bilmir. Və əgər o ağıl özünün dərk edə bildiyi məsələlərdə, o ki, insanın ağlı onu dərk edə bilir, vəhy yolu ilə onu təsdiqlənir, insanın ağlını dərk elədikləri, vəhy yolundan təsdiqlənir və onun dini marifi onunla tamamlanır. Və Peyğəmbərlərin gəlməsi bir növ insanlarda məsələn qorxu var. Mən nəyi eləsəm olar, nəyi etməsəm olmaz məsələn. Nələri tərk eləməliyəm, nələri yerinə yetirməliyəm. Bu mülk, yaşadığım bu mülk kimin mülküdür? İnsan yer üzündə yaşayır, düzdür? Fikirləşəcək ki, bu mülk kimin mülküdür? Bu mülk sahibinə qarşı mənim vəzifəm nədir? Hansı işləri görməliyəm? Mən Yaradana necə təşəkkür edim, necə şükür edim? Və bunun üçün bizə nə lazımdır? Bir Peyğəmbər lazımdır ki, o Peyğəmbər gəlib bizə başa salsın. Mən elə hər şeyə görə şükür olsun Allaha deməklə, Allaha təşəkkür edirəm, sağ ol, ay Allah, bəziləri hətta bu cür deyir. Bundan kifayətlənmir. Peyğəmbər gəlməlidir ki, mənə ibadəti öyrətsin ki, insanı Allaha ibadət etməklə şükrünü yerinə yetirmiş olur. Namaz qılmaqla Allahın şükrünü yerinə yetirmiş olur. İbadəti insanı Allaha yaxınlaşdırır. Baxın, Quran-ı Kərimdə Allah təala buyurur ki, biz elə bir məmləkət yoxdur ki, ora Peyğəmbər göndərməyək. Peyğəmbər göndərəndən sonra o məmləkətin sakinlərinə çətinlik və müşküllük, əziyyət göndərməyək ki, onlar da bu əziyyətin nəticəsində ahuzar etməsinlər, yalvarıb yaxarmasınlar. Baxın, bu yalvarıb yaxarmaqların hamısının yolunu insana göstərən, yəni yalvarıb yaxarıb Allaha hansı ibadəti etməliyəm? Müstəhəb namazlar var, gecə namazları var, ibadətlər, vacibatlar var. Əgər insanın özünün ağlı elə dərk eləsəydi ki, xumus və zəkat var, heç Peyğəmbərə ehtiyacı yoxdur. İnsanın ağlı, belə deyim, mütləq pisləri və mütləq yaxşıları dərk edə bilmir. Məsələn, insanın ağlı məhduddur. Uşaqlar hiss eləyə bilirlər. İnsan böyüdükcə biraz daha çox geniş məfhuma yiyələnir ki, nələr pisdir, nələr yaxşıdır. Amma Peyğəmbər gələndən sonra bizi mütləq şəkildə elmləndirir. Və bu, insanın özünün içindən olan bir səsdir ki, bir Peyğəmbər olsaydı ki, Allahla rabitəsi var, Allahın elmini mənə çatdırardı. Allahın elmini mənə çatdırmaq, Peyğəmbər 14 əsr bundan əvvəl dediyi hədislər bugün araşdırılır. Məsələn, deyib, sağ ayaqla məscidə girin, sol ayaqla çıxın. 14 əsrdən sonra elmi nə vaxt verib? 14 əsr bundan əvvəl. Amma bugün alimlər nə deyirlər? Peyğəmbər görün nə ağıllıymış. Hətta deistlər belə deyirlər. Peyğəmbər görün nə ağıllıymış. Niyə? İnsan ayaq üstündə ölərkən sağ beyin kürəsi ölür və sağ tərəf tamamilə işdən düşür, ölür yəni sağ tərəf. Əgər insan məscidə sağ ayağı ilə girərsə, ayaq üstə ölərsə və məscidin içinə düşəcək. Yox, əgər çıxanda ölərsə, sol ayağı ilə çıxır axır məsciddən, Peyğəmbər belə buyurub, sağ tərəf yenə ölür, çünki ayaq üstə öləndə bu cür ölür insan. Və onda məscidin içinə yıxılır, fikirləşir ki, nə gözəl Peyğəmbər deyib. Demirlər ki, bu vəhdən, çünki Peyğəmbərin elmi bəşəri elm deyil, lədunni elmdir, Allah tərəfindən olan bir elmdir. Və insanlarda bir ehtiyac var ki, bu elmi Allahdan alıb bəşəriyyətə çatdıran bir şəxs olsun, bir şəxsiyyətin varlığını qəbul eləsinlər. Əgər Peyğəmbərdə belə bir elm olmasaydı, Allahın hikməti aradan gedərdi. Və insanların özünün düşüncəsi bunu tələb etməlidir ki, mütləq bir varlıq var, məndən üstün bir varlıq var. Məndən üstün varlıq Allahdır, amma məndən üstün bir bəşər var ki, onda məndə olan xüsusiyyət yoxdur ki, o Allahdan onu alıb
mütləq mənə çatdırmalıdır. Yəni peyğəmbərin elmi, ibadət tərəfindən, şəriət tərəfindən, şəriətdə heç kəs bilməz ki, xumus vacibdir. İbadəti necə eləmək lazımdır? Rəkətləri necə qılmaq lazımdır? Quran bizə deyir, namaz qılın. İndi kim onu bizə çatdıracaq? Kim deyəcək bizə ki, sübh namazı nə qədərdir, axşam namazı nə qədərdir, günorta namazı nə qədərdir? Yəni bütün bunlar üçün mütləq insanın bir peyğəmbərə ehtiyacı var. Ehtiyacı var. Bayaq da çox gözəl vurguladınız ki, Allah Taala bu Allahın hikmətinə ziddir. Allah Taala hər şeyi yaratdı və çəkildi kənara. Bu qeyri-mümkündür. Adicə bir ailənin belə öz qanunları var, öz idarə şəkli varsa, Allah Taala bu boyda kainatı, bu qədər insanları başıboş buraxa bilməz ki, onlara bir qanun göndərici, qanunu tənzimləyici bir vasitə göndərməlidir ki, peyğəmbər göndərməlidir ki, onun sözlərini çatdırsın. Bəli, amma nəqli dəlillərimizə gəldikdə nəqli dəlillərə də toxunmanızı istəyərdim. Bəli, hansı dəlillərimiz var? Biz nəqli dəlillərimiz ilə Quran-Kərimdən olan nəqli dəlillərimiz bizə kifayətdir. Əlbəttə bu barədə rivayətlər və hədislər daha çoxdur. Amma istərdim ki, Qurandan gətirim, Qurani-Kərimdən. Bizim əsas belə deyində şəriət mənbəyimiz olan Qurani-Kərimdən Allah Taala Cümə surəsinin 2-ci ayəsində çox gözəl buyurur. Deyir ki, "Huvellezî ba'ase fil ummiyyin rasulan." Odur ki, ümmətlər arasından onların özündən insanlara, onların özündə minhum, onlardan insanlara bir rəsul seçir. Yatlu aleyhim ayatihi və yüzəkkihim. Onlara ayələrini oxuyur, onları başlaşdırır. Deməli, insanların başlaşması üçün mütləq rəsula ehtiyac var, peyğəmbərə ehtiyac var. Bunu insan özü də dərk etməlidir və Quran da bunu təsdiqləyir. Sonra deyir ki, və yuallimumul kitaba və hikmə. Onlara hikməti və kitabı öyrədir. Deməli, bəşəriyyətə bir öyrədici lazımdır. Çünki Allah özü Rəbdir. O ki, deistlər deyirlər, Allahın Allahlığı var, Rəbliyi yoxdur. Amma Quran deyir, Rəbbəm mən. Rəbb, çünki Allah özü də öyrədəndir. Ən böyük müəllimimiz Allahdır. Əlləməl Quran, Quranı öyrətdi. Allah öyrətdi Peyğəmbərinə, Peyğəmbər də öyrətdi bizə. Və deyir, yuəllimuhul kitab vəl hikmə. Hikməti və kitabı onlara öyrədir. Və inkanu min qablu. Ləfi zəlalin mubin. Əgər bundan əvvəl onlar zəlalət içindəydilər. Deməli, insan əgər bəşəriyyətin xilaskarı olan Peyğəmbəri qəbul eləməsə və Peyğəmbərlər olmasa, insan zəlalət içərisində olar. Quranın özü barədə Allah Taala deyir ki, Quran zikirdir. Peyğəmbərə deyir ki, zəkkir innəmə əntə müzəkkir. Təkcə demə, tez-tez xatırla. Çünki insan unutqandır, tez-tez xatırla onlara. Xatırlatmasa unudacaqlar. Deməli, bir Peyğəmbərə də ehtiyac var ki, gətirdiyini tez-tez bizi xatırlatsın. Quranın özü barədə deyir ki, bu xatırlatma kitabdır. Baxın, bir söz dəfələrlə Quran-ı Kərimdə işlənir. Çünki zikirdir adı. Zikir xatırlatmadır. Deyir ki, İnnə nəhnu nəzzəlnə zikra və innə nəhu ləhəfizin. Hicr surəsinin 9-cu ayəsində. Biz özümüz onu qoruyacaq. Bu bir zikirdir. Zikir də o deməkdir ki, yəni xatırladır insanlara. Heç Peyğəmbər hətta belə deyim, hökmləri belə deməsə, bir nəfər Peyğəmbər lazımdır ki, bizə tez-tez xatırlatsın ki, o fikirləşdiyiniz, ağlınızın qəbul etdiyi o xeyirli işləri edin ha, edin. Yəni, bunun üçündür Peyğəmbər ki, həm gözəl elmləri, etiqadı, əqidəni, şəriət hökmlərini bizə çatdırsın, eyni zamanda da xatırlatsın. Son olaraq, Yeganə xanım, toxunmaq istəyirdim. Quranda hansı peyğəmbərlərin adları çəkilir? Hansı peyğəmbərlərə kitab verilib? Hansı peyğəmbərlər üstün tutulur? Bu məsələ barədə danışırız. Bəli, Quran-ı Kərimdə əlbəttə qeyd olunmayıb neçə peyğəmbərin var. Bu hədislərə və rəyətlərə əsasəndir ki, 124 min peyğəmbər, ən çox Peyğəmbər Salavatıllahın, İmam Sadiq Əleyhisselamın hədislərində çox buyurulur 124 min peyğəmbərin olması. Amma Quran-ı Kərimdə 25 peyğəmbərin adı çəkilir ki, onların da bəzilərinə kitab verilib, amma bəziləri özündən əvvəlki peyğəmbərin şəriətinin davamçıları olublar. Amma ümumiyyətlə peyğəmbərlər üstünlüyünə görə Quran-ı Kərimdə İsra surəsinin 55-ci ayəsində buyurur ki, biz peyğəmbərlərin bəzilərindən üstün etdik və Davuda zəbur verdik. Yəni Davuda kitab verməklə 124 min peyğəmbərin içərisindən 313 rəsul, bu rəsulların da hamısına kitab verilməyib. Şəriət sahibi olublar, özlərindən əvvəlkiləri insanlara çatdırıblar. Amma bu 313 nəfərdən də, deməli 313 nəfər 124 min peyğəmbərdən arasından seçilmişlərdir, üstünlərdir. 313-dən də 5 ulul əzm
peyğəmbər, seçilmiş peyğəmbərlərdir ki, bu ulul əzm peyğəmbərlər haqqında buyurulur ki, Nuh peyğəmbərdir, İbrahim peyğəmbərdir, İsa, Musa peyğəmbər, İsa peyğəmbər və bir də İslam peyğəmbərdir ki, İslam peyğəmbərləri isə xatəmiyyət məqamı ilə bunların hamısından fərqlidir. Kitab verilmək baxımından onların üstünlüyü seçilmir. Müfəssirlərin, İslam alimlərinin nəzərinə görə kitab verilmək, əgər buna qalsaydı, Davuda da kitab verilmişdi. Sonra Zəbur verilmişdi Zərdüş peyğəmbərə. Yəni bunları əsas götürmürlər. Götürülən onların ulul əzmliyin xüsusiyyətidir. Məsələn, Adəm peyğəmbərə səhifələr verilmişdi. Suhufları vardı, səhifələri vardı. Amma Quran Adəm peyğəmbər haqqında buyurur ki, وَلَمْ نَجِدْ لَهُ əzmən. Onda biz əzm görmədik. Yəni, əzm səbir, dözüm, mətanət və Peyğəmbərimizdə isə Quran buyurur ki, səndən əvvəlki ulul əzm peyğəmbərlər kimi sən də səbirli ol. Sən də səbirli ol, o deməkdir ki, ulul əzm peyğəmbərlərdə ən üstün sifət səbir sifəti olub ki, Nuh peyğəmbər 950 il təbliğ edib. İbrahim peyğəmbər nə qədər ümməti onu imtahana çəkib, nə qədər imtahanlar çıxıb İbrahim peyğəmbər. İslam peyğəmbərinin də adı Quran-Kərimdə munzir və mübəşşir, qorxudan və bəşarət verən və rəhmət elçisi. Sən bir rəhmət elçisisən insanlara, bəşəriyyətə. Və bunun üstündə bizim peyğəmbərimiz, yəni İslam peyğəmbəri bu seçilmiş ulul əzm peyğəmbərlərin içərisində ən üstünüdür. İmam Hüseyin əleyhissalam buyurur ki, ulul əzm peyğəmbərlər ona görə belə adlanıblar ki, onların dini olub. Yəni yeni din gətiriblər. Yəni qeyd etdiyim kimi kitab sahibi olmaq ulul əzmliyə dəlalət eləmir. Şəriət, yeni din sahibi olmaq. Ola bilər ki, yəni Davud peyğəmbərə Zəbur nazil olub, amma Zəbur əvvəlki şəriətin davamı olaraq nazil olub. Amma onlar ki, ulul əzmdir, onların İmam Əleyhisselamın hədisinə əsasən onların dini olub və bu da Nuhdan sonra məsələn İbrahim peyğəmbər məbus olub. İbrahim peyğəmbər Nuh peyğəmbərin kitabından daha səhifələr nazil olub İbrahim peyğəmbərə, daha yeni bir şəriət gətirib. Sonra Musa peyğəmbər daha yeni bir şəriət və sonunda İsa peyğəmbərdən sonra isə İslam peyğəmbəri yeni və kamil bir Quran-ı Kərimlə, möcüzələr kitabı ilə bütün bəşəriyyətin xilaskarı olaraq onlara yeni bir elə bir bəşəri və son din gətirib ki, kamillikdə bütün kitablardan üstündür və bu baxımdan da peyğəmbərimiz bütün peyğəmbərlərdən üstün peyğəmbər hesab olunur. Çox sağ olun Yeganə xanım, çox gözəl, dolğun məlumatlarınız üçün, dəvətimizi qəbul edib gəldiyiniz üçün təşəkkür edirik bir daha. Belə əziz izləyicilər, bugünkü verilişimizin də sonuna gəldik. Bugün çalışdıq dəyərli ilahiyyatçı xanım Yeganə xanımla nübüvvətə, etiqadın əsaslarına toxunaq, səbəblərinə toxunaq, niyə vacibdir, əqli və nəqli dəlillərinə toxunaq. Quranda nübüvvət haqqında nələr keçir, hansı peyğəmbərlər üstün tutulur və s. mövzular haqqında danışdıq. Çox sağ olun diqqətiniz üçün, minnətdarıq.